Salam, hörmətli izləyicilərimiz. Xoş gördük sizləri bu gün Masazır qəsəbəsində Əsas prospekt yolunun üzərində yerləşən 8 mərtəbəli binanın 5-ci mərtəbəsində super təmirli, gözəl, kvadrat, 3 otaqlı mənzilimizi sizlərə təqdim edirəm. Gözəl yerdə yerləşir. Prospekt yolunun üzərində dayanacağın düz üstündə böyük yaşayış kompleksidir. 8 mərtəbəli binadır. 5-ci mərtəbəsində yerləşir. Binada qaz, lift, internet, hər bir kanalizasiya, hər bir xəttimiz var. Evdə də nə görürsünüzsə, hörmətli izləyicilərimiz, azdan çoxdan nə varsa evdən heç nə götürülməyəcək, alıcıya təqdim olunacaq. Hal-hazırda binada qaz var, mənzildə qaz var. Radiatoru görürsünüz, kombi xətti işlək vəziyyətdədir. Qəşəng təmirli evdir. Bax bu gördüyünüz sahə həyət evin salon hissəsidir. Bax gözəl təmirdir, təmirə ehtiyac yoxdur. 2-dən 3-ə düzəlmə proyekt mənzil. Çox saf, təmiz, təmirli bir evdir. Salonu göstərdim. Bax bu giriş hissəmiz. Modem var, internet var. Evin giriş qapısıdır. Bax bu koridor hissəmizdir. 3 otağa çevrilib, hörmətli izləyicilərimiz. Bax bu vəziyyətdə burada bir ədəd balaca uşaq yataq otağı düzəldilibdir. Qəşəng formada radiator da var. İsti yerimiz, döşəməmiz laminat. Bu isə bir yataq otağımız, hörmətli izləyicilərimiz. Böyükdür, hardasa 18 kvadrat sahəsi mövcuddur. Çox gözəl şəkildə təmir olunub. Bax bu əşyalar da qiymətə daxil qalacaq. Alıb kirayə verənlərin nəzərinə gözəl proyektdir, gözəl qiymətdir. 68 kvadrat yaşayış sahəsi var. 3 otağa düzəlib, qiymət isə 105 min manatdan satışa çıxıb, cüzi endirimlə satılacaq. Bu isə mətbəx hissəmiz, hörmətli izləyicilərimiz. Bax görürsünüz, mətbəximiz, mətbəxdə lazım olan mebellər var. Hal-hazırda qazı, aspiratoru, moykası, hər bir şey var. Mətbəx mebeli təzədir. Bax, salafanlar belə heç açılmayıb üstündən. Radiator var. Böyük mətbəxdir. Bax burada da rahatlıqla stol zad qoyub oturub yemək yemək, üstə vaxtları keçirmək olur. Divar kağızı super, heç pozuntu alı yoxdur. Bax mənzildə qaz var, göstərim sizlərə, görürsüz. Qaz var, hal-hazırda açsan kombi işləyəcək. Bu isə mənzilin belə deyək, bax kombi hissəsi. Kombi də buradadır. Hal-hazırda işlək vəziyyətdə 28-lik kombi. Sanitar qovşağı da sizlərə təqdim edim, hörmətli izləyicilərimiz. Evin 68 kvadrat yaşayış sahəsi var. Bu buradan girdin sanitar qovşaq hissəyə. Döşəməsi isti olmalıdır, isti döşəmə. Burada bir moyka var. Buradan da ayrıca sanitar qovşağa daxil olursan, bax burada da hər bir aksesuar var. Unitaz olsun, duş olsun, quruducu olsun, hər bir şərait mövcuddur. Çox gözəl formada, geniş. Burada duş kabini üçün də əlavə, bax burada görürsünüz, trap qoyulub. Kim istəsə bu buradan, bu xəttdən para qoyub trap ayıra bilər. Çox gözəl mənzil. 3 otağa çevrilib, 68 kvadrat. Qiymət 105 min manatdan satışa çıxır. Bazar qiymətindən hətta 50 manat, 100 manat aşağıdır. Buyurun videomuzu diqqətlə izləyin. Çox gözəl bir evdir. Buyurub müraciət eləyə bilərsiniz. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm.